Əslində səhər-səhər istəmədən sizə bəzi kriminal hadisələr barəsində məlumat veririk və bəzən xüsusilə son vaxtlarda diqqətimizi çəkən məsələlərdən biri də avtomobil təmiri zamanı ehtiyatsızlıq və ya təhlükəsizlik qaydasına əməl etmədiyinə görə başına hansısa bir fəlakət gələn insanlar oldu. Ona görə də istədik ki, elə avtoservis sahəsində təhlükəsizlik məsələsinə toxunaq. Onunla bağlı bir reportajımız var. Vəziyyət nə yerdədir? Maşın səhlərində bu təhlükəsizlik qaydalarının əməl olunur mu? Bunu məcburiyyət formasına gətirən hər hansı bir qurum var mı? Ona nəzarəti necə aparır? İzləyin. Müəyyən yerlər götürülür, ətrafı bu formada hasarlanır, ortasında isə bir balaca quyu qazılır və adını təmir sexi qoyurlar və bu cür sexlərdə avtomobil təmiri ilə məşğul olurlar. Əlbəttə, bu cür sexlər təhlükəsizlik qaydalarından xəbərsiz olur, özlərinin, gələn müştərilərinin və bəzi hallarda ətrafdakılarının da həyatını təhlükə altına atmış olurlar. Təhlükəsizlik qaydalarına əməl edilmədiyindən avtomobil təmiri sexlərində bədbəxt hadisələr tez-tez olur. Bu yaxınlarda Şəkidə ustalardan birinin təmir etdiyi avtomobilin altında qalaraq dünyasını dəyişməsi məsələni bir daha aktuallaşdırdı. Elə çəkiliş zamanı ortaya çıxan mənzərə də onu göstərir ki, bu cür obyektlərdə insanlar həyatları ilə risk edirlər. Belə şeylər çox olur. Danqrat çünki düşür. Burada işləyirik, burada biz ancaq elə bil ki, öz təhlükəsizliyimizi özümüz güdürük. O servis işiyə nə aiddir? Padyonlu burada bizim çallaşdığımız bu yerdə yoxdur. Biz onlardan istifadə eləmirik. Niyə görə? Köhnə qaydada işləyirik deyə, yəni ondan bizdə yoxdur. İş görür, əlin yumağa unvanlığı yoxdur, əysizi yoxdur ki, haçarı silsin, qoysun, elə murmur dağıtır, iş görür. Hazırda ölkədə minlərlə belə təhlükəli sex fəaliyyət göstərir. Buradakı avadanlıqlar köhnə, istismar müddətini başa vurmuş və ya kustar yolla hazırlanan təhlükəli qurğulardır. Əla xüsus bizim sexi daha motorlu sex. Benzinə görə yəni təhlükəlidir. Su var. Yəni bu sexdə elə bir təhlükəli sexdə ölə. Payatla maşulur. Qazla işləyirlər. Xeyr, benzinlə. Qaldırıcı qurğular vallahi bizdə yoxdur hazırda. Qorxmursunuz ki, sən nəsə düşər başınıza, yəni nəsə bir xəta törənər, öz təhlükəsizliyimizi. Biz təhlükəsizliyimizi burada elə bir ki, burada elə bir təhlükə yoxdur. Təhlükəni 1-10 artıran digər məsələ isə sexlərdə qaynaq aparatlarından və qaz balonlarından necə gəldi istifadədir. Çəkilişin nədən ibarət olduğunu bilib, sexi tərk edib gedənlər də oldu. Qabağını bir təmizə qoy ki, çırçıraq düşməsin. Qaz balonu əslində sexin içində olmalıdır, öldü. Sexdən kənar olmalıdır. Buna görə də bəzi sexlərdə bədbəxt hadisələr baş verir. Bu texniki təhlükəsizliyə əməl olunmur. Rəsmi avtoservislərdə qiymətlər yüksək olduğundan, avtomobil sahibləri çox vaxt bu cür sexlərə üz tutmalı olur. Təbii ki, bu sürücülərə sərf etdiyi qədər min əziyyətlə çalışan ustaların da qazancına imkan yaradır. Ancaq sexlərdə normal iş şəraiti yaradılması və təhlükəsizlik qaydalarına əməl edilməsi də olduqca vacibdir ki, pul qazanmaq istəyi bədbəxt hadisə ilə yekunlaşmasın.